Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 18-i saat 14:10-dan etibarən Şəmşəddin rayonunun Çinarlı kənd istiqamətində yerləşən mövqelərindən Tovuz rayonunun Köxənəbi kənd istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərinə heç bir səbəb olmadan növbəti dəfə atıcı silahlardan intensiv atəşə tutublar. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb, cavab atəşi ilə qarşı tərəf susturulub, Azərbaycan ordusunun şəxsiyyəti arasında itki yoxdur.